Mənim adım Nərgizdir. Mən Yorkdan dostlarımı görmək üçün qayıtdım. Burada hər şeyi yenidən başlamalı idi. Bura haradır? Sənin yeni evin. Yeni evdə köhnə dostlarla və yeni qonşular. Bunlar kimdir belə? Nə bilim, bunlar arvatlar deyirsən. Mənim yoldaşım əsəb hastası. O sənin mənim bildiyim ruhlardan deyil. Ona qalib gəlməyi ağlımda belə keçdim. Söz verirəm, sənin həyatın bahasına da olsa xilas edəcəm. Söz verirəm. Həyatımdan olursan, başa düşdün mənim? Narahat olmayın. Hər şey yaxşıdır.